Salam, hörmətli Xanaz Ləzərimiz, bu evimizi məsələ səbəbində təcirl olaraq satışa çıxmış evimizi də mən tanıdıram. Evimiz 2 mərtəbədən 5 otaqdan ibarətdir. Ümumiyyətlə torpaq sahəsi sot yarımı üzərində inşa olunub, şəxsi tikilidir. Burada yenə də tikinti lazım olan asfalt, qum, daşdır. Yenə də əlavə olaraq burada tikinti materialları qalıb. Xatırladım, 1 mərtəbə arası manat betondur. Bax, bu gördün manat betondur və digərlərinə manat beton töklüb yuxarıda yarım inandıraca təzən əlavə olaraq kəmərdir, fundamentdir körxün əlverişlidir. Onu xatırladım sizə. Ümumi qoşudashdan inşa olunub. İstəyə görə bax burdan balkon da çıxarda bilərsiz. Evin qabağına balkon da çıxarda bilərsiniz. Yəni alızın öz tənasıdır. Burada bax belə bir gözəl bir layihədir. Evin girişcə bax burdandır. Burdan yerin məsəci üstü pop nəzərdə tutulub bura. Yəni birinci mərtəbədə beton, ikinci mərtəbədə beton. Onu göstərdim sizə. Bax gördünüz. Digər də pirekan da e manat betonla təchiz olunub. Burada geniş bax belə bir böyük bir qonaq otağıdır. Sağ tərəfində isə evimizin mətbəxidir. Onu da xatırladımsa, bax belə bir mətbəxdir. Pəncərəsi birbaşa ös həyətinə baxır. Onu da xatırladımsa, istəyə görə mətbəxın qapısını bax burdan da aça bilərsən. Yəni alıcının istəyinə asdırıdı. O düzəqlə fərqlə fərqlidir. Və burdan isə istəyə görə bax burdan da salon və sanata köşe yarada bilərsiz. Burda birinci mərtəbədə onu da xatırladımsa, bax belə bir gözəl bir evimizin qonaq otağıdır. İndi isə ikinci mərtəbəsindən mən sizə tanış edib. İkinci mərtəbəsində bax gördüyünüz kimi plеkanın monolit betonu təsir olunub və burdan da əlavə olaraq forçka qoyulub ki, işıqlanması və bu gördüyünüz yerdə, yəni hasardan əlavə olaraq orada yoldu, yəni orada tikinti olmazdı. Hasardan da məsafəsi yetərincə geniş tikilib. EMS xatırladım ki, qoşa daşla inşa olunub. Bax gördüyünüz ki, monolit betondur. Və burada ikinci mərtəbədə solda bir otaqdır, ikinci otaqdır, üçüncü otaqdır, dördüncü otaqdır. Ümumiyyətlə evimiz 5 otaqdan ibarətdir. Birinci növbədə sağdakı otağımıza gəlin, tanış edim. Bax gördüyünüz kimi çonlu polatdır. El elə var, düz, düz zəifdir, amma bax göstərəndə isə tam dolu vəziyyətdədir çonlu polu. Yəni taxtalar da burada var, daş da var əlavə olaraq. Yəni əlavə nə isə istəsəz edə bilərsiz. Pəncərəsi birbaşa yola baxır. Onu da xatırladım sizə. Kırşası vurulub, çerpitsadır kırşası. Evimizin qiymət təcil olaraq 47000 manata satışa çıxıb. Real alıcılana sözsüz ki, endirim olacaq. Burası evimizin xatırladım ki, yataq otaqlarından biridir, ikinci ikinci mətbəxənin ikinci yataq otağlarından biridir və bir gördüyünüz kimi 4 dövrəmir kəmar da mövcuddur burada. Burası isə üçüncü otağıdır. Pəncərələrən qarşısını kəsən bilməli ara şəklində maneəsi yoxdur. Tam yaşayış olan biridir. Yaxınlığında məktəbdir. Bax burada həyətanın sahəsidir. Bax belə bir gözəl həyətan sahəsi mövcuddur və ondan da çabayaq. Burda sol tərəfində isə yenə yəni də əlavə olaraq Sanz və Santaq qovşağıdır. Bax gördünüz, oran çornu polatlıb. Burda da yenə yəni çornu polatlıb. Burada sonuncu, 4-cü otağıdır. Evimizə kimi mətbəxi belə xatırladım ki, 47000 manatda satışa çıxıb. Əlavə məlumat düzə apıra bilərsiniz. Sağ tərəfdə yoldu, sol tərəfdə yoldu, qabaq tərəfdə yoldu və arxa tərəfdə də yoldu. Onda xatırladımsa, evimiz 4 dövrə məən qoşa daşdan şəxsi tikili, mərtəbə arası manat betonu, 1-ci mərtəbədə beton, 2-ci mərtəbədə beton. Gözəl bir evimiz satışa çıxıb. Ətrafı məlumat üçün zəh vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış oldunuz. Bəs siz xatırladınız ki, evimiz Bir başnatdır və də alıq-satqıdır, çıxarışdır. Yaşayış məntəqəm torpağıdır, xüsusi mülkiyyətdir. Yaxınlığında marketdir, araz marketdir, 6 nömrəli məktəbdir. Avtobus dayanacağı tam yaxınlığındadır. Ətraflı məlumat üçün yenə zəhvrun. İnşallah evə olan insanlar Allah təala belə gözlərə bilər, qismət etsin.